müraciət edən Xalidə Allahverdiyeva bildirir ki, yaşadığı mənzil qəzalı vəziyyətdə olduğu üçün 2 il öncə Sabunçu rayon icra hakimiyyətinin göstərişi ilə sökülüb. Deyir ki, ev sahəsi ölçülərək 88 kvadrat metr olduğu müəyyənləşdirilsə də, illərdir ki, ona daha az sahəli mənzil təklif edilir. Vətəndaşın sözlərinə görə bu səbəbdən razılaşmanı imzalamadığı üçün yaşadığı evin kirayəsini də özü ödəyir. Təfərrüatlar video reportajda. Binamız qəzalı vəziyyətdə olduğuna görə bina 2 ildir ki sökülüb. Mən o binanı 2005-ci ildə almışam. 15 il orada yaşamışam. Uşaqlarımdan 5 ailə üzvüm var. Bir də bacım, 12 dənə uşağı vardı. Bina evdə deməli 8 nəfər qeydiyyatdadır. Bir xəstə qardaşım da mənim himayəmdə yaşayırdı. Bina 2 ildir ki artıq söküldü. Söküləndən sonra mənim heç bir müqaviliyə, yəni evin sökülməsi haqqında heç bir müqaviliyə qol çəkməmişəm. Heç bir razılıq ərizəsinə qol çəkmədən evim icazəsi söküldü. Çünki mən evin kvadratı ilə, mənə verilən kvadratı ilə mən heç cürə razılaşmırdım. Mənim 110 kvadratlıq mənzilim var idi. Deməli, Baksavetdən, BT-dən, JET-dən hamı gəlib ölçürdülər. Ev sökülməmişdən qabaq ölçürdülər. Ölçülən vaxtı hətta ekspertlər belə gəlib mənim evimi ölçmüşdülər. Mənim evim 88 kvadrat, 110 kvadratdan vurdular, çıxdılar. Ora bura saxladılar 88 kvadrat. 88 kvadrat saxladılar, amma mənim evimin kupçasında, yəni bu da Sovet hakimi o vaxtların dövründə olan sənədləşmədir da, bir otaq sənədi alınıb, orada 29 kvadrat yazılıb. Evimi sökən də Sabunçu icra başçısı Adil Vəliyevdir, yəni sökən də o, tikən də odur. Mən də müraciət elədim ki, bəs bu düz gəlmir, düz gəlmədiyinə görə onlar da ekspert göndərdilər. Evimin sahəsi 88, onlar da təsdiq eləyirdi ki, ekspertlər belə ki, hüquqşünası gəlir. Yəni budur da, 88-dir. Hüquqşünası da demişdi ki, sonda Xalidə xanım, biz bunu deyəcəyik, amma bu qalır ki, sonrası Adil Vəliyevin öz insafına nə verəcək, yəni o olacaq. Mən orada yaşaya-yaşaya sökürdülər, sonra əlacım olmadı. Uşağımın, evimin veşlərini başladım çıxartmağa ki, mən sonra niyə niyəsiyəm ki, axı bunları mən pul verib almışam da, onsuz da bu sökülür, mənim başıma tökülür. Nəysə, mən buradan çıxası oldum. 2 ildə heç bir kiraya pulu da almadım, yəni müqaviliyə qol çəkmədiyimə görə heç bir kiraya pulu da almadım. Yəni mənim evimin sökülməsi haqqında heç bir müqavilə mən görməmişəm. Sadəcə mənə dedilər ki, sənə 43 kvadrat mənzil veriləcək. Yəni mən başa düşmürəm ki, 8 nəfər adam bu 43 kvadratda necə yaşaya bilər? 43 kvadrat, mən bununla bağlı olaraq müraciətlər eləmişəm, narazılıq eləmişəm. Bugünkü günə kimi də heç bir müqaviliyə qol çəkməmişəm. Son axır vaxtlarda, yəni məsələ ictimailəşəndən sonra da Adil Vəliyevin qəbuluna çağırıb olmuşam qəbulunda. Son qəbulda olanı deyə bilərəm ki, Adil müəllim dedi ki, Xalidə xanım, 43 kvadratlıq mənzil artıq sizin mənzilinizə satılıb. Çünki bina 2 mərtəbəli binanın yerində 7-8 mərtəbəli 2 dənə mənzil bina ucaldılıb. Gördüyünüz kimi, onlar ucaldılıb. Mən razılaşmadığıma görə, yəni mənə dedi ki, 43 artıq satılıb, indi mənim isə jestim olar ki, yəni 46 kvadrat mənzil sizə təklif edirəm ki, götür 46 kvadratı. Təbii ki, mən yenə də razılaşmıram, çünki artıq mənə məsələ istimaləşəndə mənə 75 kvadrat mənzil təklif olunmuşdu. Qol çəkmədim, 75-lə razılaşmağına razılaşırdım, amma yerdə qalanı da istəyirdim ki, pul şəklində, nə şəklində mənim düşürəm payımı versinlər. Yəni, mən öv haqqım nə idi, onu istəmişəm. Ölkədə vəziyyət budur. Hüquqlarım bu formada tapdalanır. Orada sənədi olmayan adamlar vardı ki, sırf binaya birləşdirilmiş vəziyyətdə tikilmiş ev idi ikinci mərtəbəyə qədər. Yəni, onlar kompensasiya şəkilində evlərini ölçdülər, 60 kvadrat elədirsə 60 min manat pullarını aldılar, çıxdılar, getdilər. Elə adamlar var ki, tikilib, qanunsuz vəziyyətdə tikilmiş ev, amma iki oğlu idi, 2 dənə mənzil aldılar. Halbuki onların da sənədləri yoxdur. Onların da kim olduğunu Adil müəllimə demişdim. Qubatdadan olan adamlar, vətəndaşlar idi. Onlar mənim qonşularım olublar. Yəni, mən bilirəm ki, bunların heç bir sənədi olmuyor. Adil müəllim mənə deyir ki, Xalidə xanım, sən geç tərpənmisən, avam olmuşsan. Onlar əvvəldən sənədlərini düzəldiblər. Necə oldu? Xalidə müraciət elədi hər bir yerə. Hər bir yerə sənəd düzələsi olmadı. Çünki doğrudan da xanım, mən müraciət eləmişəm. Dedilər ki, səndə sənəd düzəlməyəcək. Bu evlərə sənəd verilmir. Niyə? Çünki bunlar binalar, planda olan binalardır. Bunlar söküləndə sizə faktiki sahə üzrə mənzillər təklif olunacaq. Ya kompensasiya veriləcək, yəni ölçüləcək. Amma bugünkü günü Adil müəllim istəyərdim o sənədi sonra öz sizə təqdim elədim. O faktiki sahəni Adil müəllim sənəd saymır. Adil müəllim deyir ki, Xalidə xanım, bu mənim səlahiyyətimdə deyil, yəni mənim
gücüm çatacaq iş deyil ki, mən sənin mənzil kvadratı artırım, mənim gücüm yoxdur. Dövlətə müraciət edirəm hər dəfə. Müraciət edirəm, prezidentimizə müraciət edirəm, Mehriban xanıma müraciət edirəm. Halbuki 2 ildir mən Mehriban xanımın qəbuluna gedəndə müxtəlif adamlardı da orada. Hər dəfə də mənə deyirlər ki, sənin məsələn nəzarət altındadır. Təsəvvür edin, hələ mənim məsələm nəzarət altındadır. 2 ildir hələ mən çöldəyəm. Gör nəzarət altında olmasam nə gündə olardım mən. Mən məhkəməyə verməmişəm, çünki həmişə demişəm, mən Azərbaycan məhkəmələrinə, sifarişli məhkəmələrə inanmıram. İnanmadım ona görə ki, yəni Adil müəllim kimi o boyda Sabunçunun böyüyüdür də, yəni ağası, böyüyü. Ona məsəl üçün ona onu dura mən kimi sadə vətəndaşı kimdir məhkəmədə qalib çıxardan ya mən sözümü deyən, yəni bu mənada inanmamışam, həm də hər bir məhkəmə puldur, yəni bunun vəkili var, ora bura hamısı xərçdir, xəracatdır, bunlar hardandır, necə eləyim ki mən bunları, dövlətə müraciət edirəm. Mənim 13 yaşında oğlum var, 4 ildən sonra əskəriyə çağıracaqlar. Mənim üçün çox maraqlıdır ki, mənim oğlumu hansı ünvandan əskər çağıracaqlar. Bugünkü günü 2 ildir artıq, indi 13 yaşı var. 2 il bundan qaba. Mənim uşağım hələ də çöllərdə qaldı, kirayə pulu alınmadı. Harada yaşadıq bu pandemiya vaxtı, vəziyyətimiz nə oldu? Heç bir dövlət orqanı maraqlanmadı, elə deyil. Amma əskər vaxtı çatanda mənim oğlum mənim yox dövlətin olacaq, eləmi? Mən də ona görə bugünkü günü dövlətdən tələb edirəm ki, gələcək əskəri ilə maraqlansın, görsün 2 ildir bu ana niyə şikayətə baxılmır, ya mən niyə təmin olunmuram istədiyim mənzilimlə, yəni mənə düşəcək 88 yazılmışdı o mənzilimlə niyə mən təmin olunmuram? Dövlət bugünkü günü bu əskərin qeydinə qalmayacaqsa gələcək, mənim uşağımın günü bugünkü günü qeydinə qalmırsa, mən başa düşmürəm. Məndən hansı üzündən uşaq tələb eləyəcəkləri olar? Hansı üzündən uşaq tələb eləyəcəkləri? Sənin uşağın əskər getməlidir. Müharibə də qutarmayıb məlumdur. Gələcəkdə nə olacaq bilmək olmaz. Əskər olacaq, aparacaqlar müharibəyə. Sonra da gətirib bir bayrağa büküb verəcəklər ki, xadə al uşağı. Al uşağı verdik sənə. Bu ölkədə ya yaxşı pulun olmalıdır. Nə qədər də pul olsa Adil Vəliyevin məsəl üçün imkanından, pulundan çox olası deyil. Ya onun sözündən keçərir, mənim sözüm ola bilməz. Çünki dövlət məmurudur. Budur. Ya da sənin arxanda dayanmaq üçün, sənin sözün keçərir olmağı üçün nə olmaq? Ya pul, ya adam, ya da sən özün kimisi adam olmalısan. Budur bizim həqiqətlərimiz Azərbaycanda. Bunların da heç biri mənə aidiyyatı yoxdur. Ya elə ola bilmərəm, ya belə ola bilmərəm. Sadəcə ancaq şikayət edirəm, haqqım olanı tələb edirəm. Nə arxamda yoxdur, nə dayağımda yoxdur, ya pulum yoxdur, heç nə yoxdur. Bir özümün evim var idi, özümün pulumla aldığım evim vardı. Onu da alıblar əlimdən. Deyir ki, gəl indi sən 43 kvadratlıq evdə yaşa. Bəssizə bu. Adil müəllim deyir ki, artıq Qarabağ tikilir, maliyyədə pul yoxdur. Bu dövlətin məni öz mənzilimlə təmin eləsə bu, İflasa uğrayacaq, bankrot olacaq bu dövlət. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.